Çöçəryan hazırki vəziyyətin Ermənistan və Qarabağ Ermənləri üçün ağır olduğunu etiraf edib. Keçmiş prezidenti onu da etiraf edib ki, bölgədə Ermənistanın rolu xeyli azalıb. Əsas söz sahibi Türkiyə və Azərbaycandır. Gün İnfonet xəbər verir ki, bunu milli azad açıqlamasında Atlas Araştırmalar Mərkəzinin rəhbəri Elxan Şahin oğlu deyib. Politoloqun sözlərinə görə Çöçəryan da anlayır ki, Ermənistan indi Azərbaycana nə isə diktə edə bilmək halında deyil. Çöçəryanın bir başqa etirafı Rusiyanın və KTTM-nin bölgədə rolunun və Azərbaycana təsir imkanlarının azalması ilə bağlıdır. Robert Çöçəryan və sıxışma yolu nədir sualına cavab verə bilmərək, əvvəlcə hakimiyyətə yiyələnməyin vacib olduğunu bildirib, ancaq bunun çıxış yolu olmadığını Ermənistanın birinci prezidenti Levon Terpetracyan deyib. O, Ermənistan üçün çıxış yolunun Qarabağ məsələsinin unudulmasından, o cümlədən Azərbaycan və Türkiyə ilə sülh sazişlərinin imzalanmasından çəkdiyini bildirib. Köçsəryan Petrassyanın bu yanaşmasını qəbul etməsə də, hakimiyyətə gəldiyi halda vəziyyətdən çıxış yolunu göstərə bilməyib. Buna bax Mayraq Köçəryan itirilmiş torpaqları geri qaytaracaq şüarını səsləndirməyə də risk etməyib, çünki Köçəryan danlayır da ki, Ermənistan indi o halda deyil ki, Azərbaycanın nə sadiqdə edə bilsin. Köçəryan təklif edib ki, Ermənistan İranla bircə Qərbi Zəngəzurda bircə hərbi təlimlər keçirsin. Köçəryanın fikrincə bu, Azərbaycanın Qərbi Zəngəzur istiqamətində irəliləməsinin qarşısını ala bilər. Köçəryanın sözlərinə görə Tehran belə bir təlimlərlə bağlı bir il əvvəl baş nazir Nikol Paşinyana müraciət edib. Paşinyan isə məsələni uzadıb. Görünür Paşinyan Vaşinqtonun məsləhəti ilə İranla birgə hərbi təlimlərdən çəkinib. Bəs Köçəryan bunu Bəs Köçəryan bunu hardan bilir? Böyük ehtimalla İran emissarları Paşinyandan narazılıqlarını onun əsas rəqiblərindən biri köçər yana bildiriblər. İrandakı rejim bu saat canının hayındadır. Paşinyan öhtən il İranla bircə hərbi təlimə razılaşma ayıbsa, hazırda bu İrəvanın maraqlarına heç uyğun deyil. Ermənistan rəsmiləri hər ay Tehranə deyil, Vaşinqtona səfər edirlər. Qeyd etdik ki, Ermənistanın keçmiş prezidenti Köçəryan bunları bir neçə gün əvvəl İrəvanda keçirdiyi mətbuat konfransında deyib